Salam əziz izləyicilər, əziz qardaşlar, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün mart ayının 31-i 2026-cı il. Əziz qardaşlar, buyurun baxın, bax belə iki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə dördüncü qarna doğub, bir həftə doğub, dişi balalıdır. Südü səhər axşam mal sahibinin dediyinə görə 20-22 litr. Qiyməti 4800 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəlilabad rayonu. Videoya sona qədər baxın. İkinci maldan da məlumatınız olsun. Kim istəsə də getsin yerində sağsın, yoxlasın, alsın. Mal da gördüyünüz kimi göz qabağındadır. Dediyim kimi ünvan da Cəlilabad rayonudur. Kim almaq istəyirsə getsin yerində baxsın, sağsın, yoxlasın, alsın. Videoya axıra qədər baxın. İkinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inəkdə mal sahibinin dediyinə görə birinci qarna doğub, təmiz İvanovka cinsidir. 10 gündür doğub, dişi balalıdır. Südü səhər axşam mal sahibinin dediyinə görə 10-12 litr. Qiyməti 3000 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəlilabad rayonu. Kim almaq istəyirsə getsin yerində sağsın, yoxlasın, alsın. Mal sahibi qeyd elədi ki, quzu kimi düyədir, birinci qarına doğub, əmcəkləri super, sağmağa rahat, yəni yumşaq əmcəkləri var. Mal da gördüyünüz kimi göz qabağındadır. Kim almaq istəyirsə getsin yerində hər iki mala sağsın, yoxlasın, alsın. Buyurun baxın, bax mal sahibi əmcəklərini yoxlayır. Gördüyünüz kimi nə təpiy atmır. Əmcəklər də gördüyünüz kimi bilə kimi yumşaq əmcəkləri var. Gedin yerində də südün sağın, yoxlayın, alın.